Qarabağdakı vəziyyətdə ürək açan hələ ki heç nə yoxdur. Demək olar ki, oradakı status quo qalır, amma zaman içində elə sualınızın sonundan başlayayım ki, bizim əleyhimizə dəyişir bu status quo. Necə dəyişir bu? Baxın, Avropa Parlamentinin qətnaməsi qüvvəsindədir mi? Qüvvəsindədir. Və həmin qətnamədə Azərbaycan tərəfindən Laçın yolunun açılması, o aksiyanın dayandırılması tələb olunur. Dövlət Departamenti, ABŞ Dövlət Departamenti də eyni şeyi tələb edir Azərbaycanla. BMT-nin məhkəməsi də eyni şeyi Azərbaycanla tələb edir. BMT Təhlükəsizlik Şurasındakı əksər üzvlər də eyni şeyi Azərbaycanla tələb edir. Bu məsələdə bir dəyişiklik var mı? Yoxdur dəyişiklik. Deməli, nə baş verəcək o zaman? O zaman bütün o dünya birliyinin təmsilçiləri ki, onlar artıq erməni təbliğatının və Azərbaycan hökumətinin səhvlərinin sayəsində elə yanaşırlar məsələyə ki, o yanaşma bizi qane eləmir. Yəni, Qarabağ məsələsi ilə bağlı, orada Qarabağda yaşayan erməni əhalinin hüquqları, vəziyyəti ilə bağlı ermənilərin görmək istədiyini görürlər faktiki və erməni əhalinin orada hüquq və təhlükəsizliyi ilə bağlı öz aləmlərində narahatdırlar. Bir daha vurguluyuram, Azərbaycan hökumətinin səhv və bacarıqsızlığının sayəsində və o cümlədən Azərbaycanın daxilində hüquq və azadlıqların kütləvi məhdudlaşdırılmasının sayəsində dünyada belə bir görüntü, təəssürat formalaşıb və o təəssürat davamlı şəkildə qalır və Azərbaycan tərəfindən hər hansı bir müsbət dəyişiklik edilmədiyinə görə nə baş verir? Həmin o beynəlxalq təşkilatların gözləmək olar ki, münasibəti get-gedə zaman içində Azərbaycana daha da sərtləşəcək. Yəni, qətnamə verirlər, hansısa bir nəticə yoxdur. Məhkəmə qərar verir, hansısa bir nəticə yoxdur. Və beynəlxalq ictimaiyyət qınıyır, hansısa bir nəticə yoxdur. Əvəzində Azərbaycanlıların hüquqları kütləvi şəkildə pozulur və ona görə də günün birində biz yeni anti-Azərbaycan qərarlarla rastlaşsaq, bu bizim üçün sürpriz olmamalıdır. Yəni, Azərbaycan hakimiyyəti özünün, Azərbaycan tərəfinin haqlı maraqlarını dünyaya çıxardıb, dünyaya təbliğ edib, dünyanı inandıra bilmir. Və eyni zamanda öz yanlışlarından da imtina etmir. Nəyi nəzərdə tuturam, çox aydın şəkildə ifadə edeyim. Neçə aydır Azərbaycan hökumətinə deyirik ki, əgər sən Laçın dəhlizində, dəhliz statusunu İlham Əliyev verib, Laçın yolunda biz deyək, Azərbaycanın nəzarət buraxılış məntəqəsini vurmayacaqsansa və oradakı silahlı erməni dəstələrinin təchizatının qarşısını almayacaqsansa, orada o ekofəalların 3-4 ay davam edən o aksiyası bizə bir fayda verməyəcək, bizim daha da adımızı beynəlxalq aləmdə neqativə aparıb çıxaracaq. Çünki bizim əsas dərdimiz Qarabağda yaşayan hansısa bir sadə erməni vətəndaşımızın, məsələn, İrəvana neçə dəfə gedib gəlməsi ilə bağlı deyil. O deyil bizim dərdimiz. Bizim dərdimiz öz sərhədimizə nəzarətdir. Bizim dərdimiz Qarabağda separatçı ordunun olmamalıdır. Onun üçün də bizim nəzarət buraxılış məntəqəsi olmalıdır öz sərhədimizdə. Sən bunu qoya bilirsən, qoy. Qoya bilmirsənsə, ölkənin adını bütün dünyada bədnam eləmək lazım deyil. Nəyə görə dünyada elə təəssürat yaradırsan ki, bizim davamız güya Qarabağda yaşayan hansısa bir sadə erməni ilədir. Bizim onunla deyil axı davamız. Bizim davamız ilk növbədə mübahisəmiz yəni, dava sözündən başqa məna çıxarmasınlar. İlk növbədə Rusiyanın həmin bölgədəki o dırnaqarası sülhməramlarından onlar hansı şərtlə gəliblər bizim o Qarabağ torpaqlarına? O şərtlə gəliblər ki, onlar gələcəklər və erməni silahlı qüvvələri də Qarabağı tərk edəcək. Bu vəzifəsinin öhdəsindən gəlməyib Rusiya sülhməramlıları. Biz bir gündə yorulmamalıyıq həmin həqiqəti səsləndirməkdən. Biz Rusiyadan, Rusiya sülhməramlılarından tələb eləməliyik ki, zəhmət olmasa 9 noyabr 3 tərəfli razılaşmasının gərəyini icra elə. Nədir bu? Qarabağdan həmin o silahlı dəstələr çıxarılmalıdır. Biz onu tələb eləməliyik. İkincisi, həmin silahlı dəstələrin təchizatı olmamalıdır Ermənistan üzərindən. Əslində, o da Rusiyanın silahıdır, sursatıdır. O da birbaşa Rusiyadan gəlir. Amma əvvəl gəlir Ermənistana, yəqin ki, Ermənistandakı Rusiya hərbi bazasına. Oradan da daşınır Rusiya dırnaqarası sülhməramlarının himayəsi altında Qarabağdakı separatçı orduya. İndi biz bunun qarşısını almalıyıq. Bunun qarşısını ala bilirikmi? Təəssüf ki, ala bilmirik. Və
Bəs Azərbaycan hakimiyyəti Rusiyanın qarşısında bu səsini çıxara bilirmi? Yenə də təəssüf ki, çıxara bilmir. Yer gəlmişkən, rast gəlirəm orada-burada belə şərhlərə ki, bəs İranla bağlı deyirsiniz ki, hərbi münaqişə olmasın, biz hansısa münaqişənin plaslarımı, meydançası olmayaq, Rusiya ilə bağlı niyə görə bizi təhrik edirsiniz qarşı durmaya? Kim dedi ki, hərbi qarşı durmaya gedin? Haqqını tələb eləmək dərhal hərbi qarşı durmadı mı? Biz haqqımızı tələb eləyək. İkincisi də Rusiyanın hal-hazırda özünün də o imkanları yoxdur ki, Ukrayna cəhətində o elə zərbələr alır ki, heç onun fiziki də imkanı yoxdur ki, başqa bir yeni bir cəhətə də atsın. Amma bir daha vurğulayıram, biz haqqımızı tələb eləyəndə o demək deyil ki, dərhalı hərbi qarşı durmadan söhbət gedir. Əlbəttə biz Rusiya ilə də hərbi qarşı durma istəmirik. Heç kim demir ki, gedin, məsələn, Qarabağda olan o Rusiya silahlı qüvvələrinə qarşı əməliyyat keçirdi. Bunu deyən yoxdur, belə bir avanturist qüvvə yoxdur Azərbaycanda. Əksinə, siz deyirsiniz ki, 9 noyabrda ağlımız olmayıb, vaxtında Qarabağı azad eləməmiş, indi Rus sülməramlar gələndən sonra indi biz orada antiterror əməliyyat keçirəcəyik. Heç biz bunu da demirik. Biz deyirik ki, sən haqqını tələb elə. Bu bütün dünya, Rusiya rəhbərliyi, hamı görsün ki, sənin haqqın əlindən alınıb. Bütün dünya görməlidir ki, 9 noyabr, indi bəziləri 10 noyabr deyirlər Rusiya vaxtı ilə, həmin o sazişi, üç tərəfli atəşkəs haqqında razılaşma Rusiya tərəfindən pozulur, Ermənistan tərəfindən pozulur. Onu hər fürsətdə demək lazımdır. Yoxsa ki, indi biz hansı vəziyyətə qalmışıq? Deməli, bir tərəfdən Qərbin gözündən Azərbaycan tərəfi düşür və haqsız duruma düşür, biz haqlıykən. O bir tərəfdən Rusiyadan biz heç nə əldə eləmirik. Rusiyaya yamaq kimi görünürük, Rusiyanın yanında kimi görünürük, amma əvəzində Rusiyadan da heç nə əldə eləmirik. Hərçənd ki, Rusiyanın da hələ imkanı var ki, nəsə versin bizə. Heç olmasa dediyim kimi də, məsələn, o silahlı qüvvələrin oradan çıxarılmasına nail olmuş olsaydı, həmin nəzarət buraxılış məntəqəsini öz sərhədimizdə qoymuş olsaydı, Ruslar buna imkan versəydilər, yenə də durub indi İlham Əliyev və tərəfdarlarını deməyə söz olardı ki, yaxşı, indi biz ola bilsin ki, imicimizi biraz körladıq, dünyada Rusiyanın tərəfdarı kimi göründük, amma dövlətimiz üçün də bu məsələləri həll elədik. Kaşkı olaydı bu, o da yoxdur axı. Ona görə də, əziz həmvətənlər, bilmək lazımdır ki, çox təəssüf ki, Qarabağda baş verənlər bizim xeyrimizə deyil. Beynəlxalq ictimaiyyəyə biz pozitiv heç nə verə bilmirik. Tam əksinə, Azərbaycan ki, günü-gündən daha da qeyri-demokratik dövlət kimi bütün dünyada tanınır. Məsələn, elə bu sonuncu gündəmimizdə Əlzamin Salayevin 63 gün davam edən aclıq aksiyası. Allah eləməsin, Əlzamin Salayev indi məhbəsdə ölsə. Bilirsiniz, erməni separatçıları, onların havadarları bundan necə istifadə edirlər? Ya Dövlət Departamentinin Azərbaycanda insan hüquqları ilə bağlı hesabatı olsun, ya Avropa Parlamentinin Azərbaycanla bağlı qətnaməsi olsun, Azərbaycanda bütün fundamental hüquq və azadlıqların məhdudlaşdırılması ilə bağlı fikrin bütün dünyaya yayılması olsun, Azərbaycanın hüquq və azadlıqlar məsələsində Yəmən və Myanmarla bir sırada durdurması haqqında beynəlxalq hesabatların yayılması olsun, bunların hamısı bizim vəziyyətimizi pisləşdirir. Bizim vəziyyətimizi pisləşdirir və formal olaraq əks tərəfin əlində müəyyən arqumentlər də var, məsələn, BMT məhkəməsinin qərarı kimi. Və ona görə də çox təəssüf ki, Qarabağdakı vəziyyət hətta yerində də saymır. Bizim əleyhimizə dəyişir. Və ona görə də biz bilməliyik, fərqində olmalıyıq ki, Azərbaycan hakimiyyətinin Qarabağ siyasəti də uğursuzdur. Çünki daxili siyasəti də uğursuzdur. Daxili siyasəti xalqa söykənmədiyinə görə, insanların hüquq və azadlıqlarına hörmət üzərində qurulmadığına görə, beynəlxalq aləmdə də heç bir hörmətdən söhbət gedə bilməz. Bu yaxınlarda ABŞ-ın təşəbbüsü ilə keçirilən demokratiya sammitində 120 dövlət təmsil olunurdu və həmin platformada biz yox idik. 120 dövlətin, daha demokratik dövlətin təmsil olunduğu forumda da yenə bizim əleyhimizə danışıldı. Nəyə görə? Çünki Azərbaycan hakimiyyəti öz xalqı ilə savaşmağı daha üstün bilir. Öz xalqının hüquq və azadlıqlarını məhdudlaşdırmağı daha prioritet vəzifə hesab edir. Özünün ömürlük hakimiyyətini təmin eləməyi milli maraqlardan daha önəmli hesab edir. Ona görə də çox təəssüf ki, Qarabağ üzərində suverenliyimizin bərpa edilməsi prosesi də ləngiyir
Və zaman çox təəssüf ki, bu məsələdə artıq bizim xeyrimizə işləmir.